Yeni Azərbaycan Partiyası Hüseyin Balan Mürələmoğlu bağlı qərar verdi. Milli Məclisin sabiq deputatı Hüseyin Balan Mürələmov yeni Azərbaycan Partiyasının üzvlüyündən xaric edilib. Ox Azın məlumatına görə bu barədə qərar yaxın idarə heyətinin bugün keçirilən iclasında qəbul edilib. O, eyni zamanda Yapın Xətai rayon təşkilatının sədri vəzifəsindən, eləcə də Yap Veteranlar Şurasının üzvlüyündən də azad edilib. Xatırladaq ki, bir neçə gün əvvəl sabiq deputat Mürələmovun sosial şəbəkələrdə qeyri-etik hərəkətlərinin əks olunduğu videosu yayılıb. Həmin görüntülərin Azərbaycan Dövlət Neft və Sənaye Universiteti Elmi Şurasının onlayn iclası zamanı çəkildiyi deyilir. Görüntülər yayıldıqdan sonra Mürələmov Azərbaycan Dövlət Neft və Sənaye Universitetində kafedra müdür vəzifəsindən azad edilib və pedaqoji fəaliyyətinə xitam verilib.